post etdirməyə çalışmağa məcbur etdi. Amma bugün görürsünüz ki, ittilaat və bilgi dünyasıdır. İnternet vasitəsilə, başqa iletişim vasitələriylə, televizyonla bu məsələni millətlər və başqa millətlər bilirlər. Yəni, yalnız onların İranda yaşayan millətləri bilgisizlikdə saxlama çalışmaları da bir nəticəyə görürsən ki, yetişmir. Çünki bunun bütün dünyada ciddi şəkildə yayıldı və həm siyasi, mətbuatı orqanlarda və həm də hüquqi məhvillərdə, elmi məhvillərdə bu tartışılmağa və eyni halda gələcək insan haqlarının yeni ilkələrini oluşturmaqda və ya bərkitməkdə də o baxımdan ki, təsiri vardı, diqqət mərkəzinə gəlib. Ona görə ırkçılığa qarşı biz fəaliyyətlərimizi içəridə, eşikdə ciddi şəkildə güzləndirməliyik və bunun dalısıca bu qətnamiyə istinadən də bir də Azərbaycan düşünürləri, Azərbaycan aydınları, insan haqları aktivistləri, o cümlədən Profesör Doktor Rıza Bərahini və Doktor Əsqərzadə tərəfindən sanıram ki, təhiyyə olunmuş və bizlər də imza atmışıq ona. FIFA da ki, İran məsullar, futbol, vərziş məsulları ki, FIFA-nın 54-cü maddəsini genə bir ırkçı siyasətə əl ataraq bir ırkçı siyasət yürüdürlər azərbaycanlılara doğru bir petition, bir namə genə məktub hazırlanıbdır və görürük ki, heç vaxt geçmədən bu məsələnin biz nəticəsini görürük və hər şeydən başqa sözümüz daha rəsmi olaraq, daha müstənəd olaraq bu rəsmi orqanlara da müraciət və günü gündən də bu cür fəaliyyətlərin daha nə qədər bizim önümüzü aşmasında, əlverişli olmasında təsiri olmasını da biz görəcəyik. Yəni bu sazman milər ki, bu qətnaməni qəbul eləyibdir və İrandakı rasistli siyasətə qarşı, əgər bunu İran dövləti icra etməsə, nələr baş verə bilər və Azərbaycanın görəvinə düşən nə olacaq bundan sonra? Bəli, onu kəsinliklə İran icra etməyəcək. İran nə bugünkü hakimiyyəti, nə keçmiş, nə də gələcəkdəki hər hansı bir dövlət İranda onu icra edəcək potensiyeli, qabiliyyəti yoxdur, olmayacaqdır bu. İran, belə mən açıqlayım məsələni ki, cün ayının 30-unda Güney Azərbaycan Sivillər Partiyasının İngiltərə təmsilçisi Amnesty ilə görüşü olur zindanilərimizin milli haqların tapdanışı haqqında və Amnesty'nin Orta Doğu məsulu o da bu məsələni gündəmə gətirir ki, İran gələn ayda məhkəməsi olacaq, ancaq raportunda İran dövlətini, ölkəsini dünyada ən demokrat, ən modern və insan haqlarının yüksək səviyyədə qorunduğunu iddia edib, ancaq sizin bu haqda demək, raporlarınıza ehtiyacımız var. Və 19 Cülaya qədər bu raportlar BMT-nin anti-rasizm ya rasizmə qarşı komitəsinə getməliydi. Biz soruşlarımıza müraciət elədik, başqa millətlərə də müraciət elədik və 12 avqustda, 12 Cülayda bu raportu biz göndərdik. Yəni, İran onsuz da bu məhkəməyə gedəndə iddia edir, orada diqqət edəsəz, o toplumda İranın da vəkilləri vardır ki, dəfə edir ki, yox, bizdə bu haqlar tapdalanmıbdır, bizdə bu, amma siz dedi ki, İranda bütün haqlar rüayət olunur, siz yanlış bilgilər verilibdir, s. və s. Yəni, onsuz da İran danır ki, bu haqlar tapdalanır. İran heç zaman bunu icra eləməyəcək. Ancaq bu, bizə bir dənə beynəlxalq haq, necə ki, Salih bəyə işarə elədi, beynəlxalq bizə bir haq olaraq, bizi haq mövqeyindən demək, görünməyimizə, tanınmağımıza yardımcı olur və nəticədə bu, bizim gələcək dövləti
qurmağımıza, gələcək haqlarımızı daha açıq formada, daha rəsmi formada BMT tərəfindən qəbullanacağına bir addımdır. Yəni tək Azərbaycan deyil, bəlkə başqa millətlərin, yəni zülm altında olan millətlərin də İranda olan zorakılığın qarşısında o zorakılığa məruz qalan insanların ya toplumların hüququ daha rəsmiləşəcəkdir BMT-nin nəzdində. Azərbaycana düşən budur ki, biz mübarizəmizi ciddi formada, devamlı formada, təbii ki, nə bir bəyana, iki bəyanaya heç bir şey həll edilməyəcək ki, onların gerçəkləşdirilməsi, əmələ geçirilməsi üçün bizim mübarizəmiz ciddi səhnədə olmağımız və bunu biz icra edə bilərik. Yəni, bunu biz türklər icra edə bilərik. BMT-nin bugün mənşurunu biz türklər, hətta İran çapında da istəsək, fəqat türklər eləyə bilər bunu. Çünki Fasların buna nə yetənəyi, nə çıxarı, nə qabiliyyəti heç birisi, heç bir cəmbədən yoxdur. Ona görə də biz millət olaraq bütün gücümüzlə nə sırf bu yazılan maddələri, bəlkə bütün istəklərimizin uğrunda heç bir şeyə aldanmadan, heç bir vədiyə inanmadan, heç bir, baxın, indi neçə ildir İran iddia edir ki, məktəblər açılacaqdır. Hətta baxsaz o raportda İran BMT-yə belə raport veribdir ki, cüya ki, İran adlanan ölkədə, iyalətlərdə, qovumların dillərində, ana dillərində məktəblər var. Azərbaycanda belə bir məktəb var. Yəni, bu açıqcasına BMT-yə yalan deyiriz. Yəni, hər hansı bir vədiyə, hər hansı bir təəhüdə aldanmamalıyıq, inanmamalıyıq. Bunlar sadəcə şaşdırmacadır. Biz əlbəttə BMT-nin bu əməlinə çox böyük qiymət veririk, çox BMT. Yenə də İranın verdiyi yanlış bilgilərin içindən doğrunu da çıxara bilib və öz istəklərini, tələbatını 2013-cü ilə kiminki İran bunları eləməlidir, ortalığa qoyurdu. Amma biz bunu bilirik ki, 2013-cü heç İran olduğu sürəcə BMT-cədən raportları elə eyni şeylər olacaqdır. Yəni, heç bir dəyişilmə, heç bir düzəlişilmə 1993-də də demək, İrandan cəmiyyət tərkibinin bəlləndirilməsi üçün müxtəlif akademik və insani qollardan İrana istəklər olunmuşdur. Bunu İran eləməyəcək, göstərməyəcək. Çünki hər hansı bu rəsmiyyətə tanımaqların arxasında bir sürü məsuliyyətlər hakimiyyətin üzərinə gəlməkdədir. Yəni, elə bir ki, cürmə etirafdır. Yəni, rejim, İran, Fars hakimiyyəti cürmünə etiraf eləməyəcək. Və bizə düşən bunlara aldanmadan, inanmadan, hər hansı bir vədələrinə bəzən görürsünüz ki, bizim elə adlım şəxslərimizin dilindən gəlirlər, vədə verirlər ki, bu ildən məktəblər açılacaqdır. 10 ildir bu oyunu oynayır Cümhuristan. Hər il, hər zaman ki, beynəlxalq məhkəməyə çıxacaq, bir şayələr buraxıb, bir sərə adımdan oturur meydana ki, gedin, belə deyin, hətta bir əndə klas da açır. Amma o məhkəməni geçdikdən sonra həmən açanlığa da tutur, salır zindənə, bağlayır, döyür, söhür və məsələni bitirir. Yəni, bu şantajlar, ya bu tipli ümidlər ki, İranda bu haqlar, İran hakimiyyəti nə fəqət bu dövrdə, bəlkə gələcək dövrdə bunları təmin edəcək bir yanlış düşüncə. Biz eyni bunlara saygı duyaraq, yəni BMT-nin kurallarından faydalanaraq, onların tələblərini dəstəkləyərək, onlardan himayət edərək, qədirdanlığımızı göstərərək ki, bəli, siz çox sağ olun ki, bu haqları gündəmə gətirmişsiniz. Qarşımızı Azərbaycan millətçisi olaraq kəsinliklə buraxmamalıyıq və bağımsızlıq yolumuzda mübarizəmizi davam etməliyik.